fəndlərin olduğu kimi, bütün fəndlər, yəni fiziki tərbiyə, ingilis dili, nə bilim, riyaziyyat, Azərbaycan dili, fərqi yox. Hansı olur olsun, dəxli yox. Bütün fəndlərin məzmun xətti var. Məzmun xətti var. Və məzmun xətti yadda saxlayın. Heç bir sinif üzrə, heç bir fənddə dəyişməzdir. Yəni, nədir? Letmatikdir, yəni dəyişməzdir, ana xəttdir. Təsəvvür edin ki, baxın, bir dənə yeşikdir. Bax, bir yeşikdir, düzdür? Yazanın, bir yeşikdir. Bir yeşikdə, belə deyək, 80.000 dənə arı var. 80.000 dənə arı var, düzdür? 80.000 arının nəyi var müəllimlər? Bir dənə ana arısı var da, düzdür? Bir dənə ana arısı. Başa düşdünüz müəllimlər nə demək istəyirəm? Yəni, demək istəyirəm ki, fiziki tərbiyədə məzmun xətti letmatikdir, dəyişməzdir, ana xəttdir. Ana arı kimi yadınızda saxlayın. Aydındır, Neymət müəllim? Bəli. Fiziki tərbiyəni müəllimlər yadınızda saxlayın. 4 dənə məzmun xətti var. 4 dənə məzmun xətti. Birinci məzmun xətti, ikinci məzmun xətti, üçüncü məzmun xətti və dördüncü məzmun xətti. Birinci məzmun xətti müəllimlər yadınızda saxlayın. İnformasiya təminatı nəzəri biliklərdir. İnformasiya təminatı və nədir? Nəzəri biliklərdir. İnformasiya təminatı. Bax, yazmışam, adına baxın. Birinci məzmun xətti informasiya təminatı və nədir? Nəzəri biliklərdir. Nəzəri biliklərdir. Gəlin sizə bura qədər izah edeyim. Ondan sonra davamını da izah edəcəm. Birinci məzmun xəttini müəllimlər yadınızda saxlayın. Yadınızda saxlayın. 4 dənə əsas standartı var. 4 dənə əsas standartı var. 13 dənə də alt standart. Aydındır? 13 dənə də alt standartı var. Sizə sual düşər ki, birinci məzmun xəttinin neçə əsas, neçə alt standartı var? Cavab nə olacaq? 4 əsas standartı var, 13 dənə də alt standartı var. Və müəllimlər, yadınızda saxlayın. Bu 13 alt standart siniflər üzrə də dəyişmir. Yəni 5-ci sinifdən 11-ci sinifə qədər nədir? Eyni alt standartdır. Yəni 13 dənə alt standartı var. Bu, heç sinif üzrə, heç bir sinif üzrə də neynəmir? Dəyişmir. Aydındır? Dəyişmir. Və birinci məzmun xətti deyir ki, informasiya təminatı və nəzəri biliklərdir. İnformasiya təminatı, nəzəri biliklərdir. Bu, informasiya təminatı, nəzəri biliklərdir, müəllimlər. Məsələn, bu insandır, düzdür? Bu insandır. Bu insanın, baxın, boğazdan yuxarı, baxın, bunun qırmızı ilə yazın. Boğazdan yuxarı, yəni danışır. Neynir? Neymət müəllim, sən informasiyanın mənə nəyini? Mən bu dəqiqə neçənci məzmun xəttin yerinə yetirirəm, Neymət müəllim? Birinci. Ay sağ ol, birinci məzmun xəttin yerinə yetirirəm. Mən neynirəm? Yalnız danışıram. Siz neçənci məzmun xəttin icra edirsiniz? Siz də birinci məzmun xəttin mənim dediklərimi başa düşürsünüz, anlayırsınız. Anlayırsınız. Deyir ki, müəllim, birinci məzmun xəttində müəllim fəaliyyətlərdən ibarətdir. Hərəkətin icra üsulun izah edir. Baxın, izah edir. Mən də sizə məzmun xəttim bu dəqiqə hal-hazırda nə edirəm müəllimlər? İzah edirəm də, düzdür. Şagird fəaliyyətinə. Deyir ki, hərəkətin icra üsulun anlayır. Yəni, anlayır, başa düşür. Başa düşdünüz müəllimlər? Biri nədir? Biri müəllimdir, izah eləyəndir. Mən izah eləyənəm. Siz də, məsələn, şagird fəaliyyətin yerinə getirirsiniz də, neyinirsiniz? Hərəkətin icra üsulun anlayırsınız. Siz də başa düşürsünüz. Mənim dediyimi başa düşürsünüz. Gəlin bunun strukturlarına baxaq. Struktur nədir, müəllimlər? Yəni, struktur vəzifəsidir. Yəni, vəzifəsi, belə deyim də, birinci məzmun xətti nəyə xidmət edir, nəyə xidmət edir? Ondan ibarətdir.
Deyir ki, sağlamlığın qorunması və möhkəmləndirilməsi haqqında biliklər. Haqqında bilik verir. Nemət müəllim mənə deyir ki, soyuqdur, əynivə paltar giy, ondan sonra nə bilim, tərli çölə çıxma, zaldan nazik paltarda çölə çıxma. Nə verir mənə? Mənim sağlamlığımın qorunması üçün mənə bilik verir də, düzdür? Nemət müəllim gedib mənə evlərindən paltar gətirib giyindirmir ki. Düzdür? Sadəcə mənə nə verirsə Nemət müəllim? İnformasiya verirəm sizə. Bilik verirsən, informasiya verirsən. Aydındır? Bilik və informasiya neyir? Verir. İkinciyə baxaq, ikinci strukturuna baxaq. Deyir ki, hərəkətin icra üsulu və icra rejimi haqqında biliklər. Əli müəllim, sən hərəkətin icra üsulu və icra rejimi haqqında bilik verirsən mənə. Məni nə ilə təmin edirsən? Neçənci məzmun xəttinə aid olacaq? Birinci məzmun. Birinci məzmun. İnformasiya təminatı və nəzəri biliklər. Üçə baxaq. Deyir ki, bu səsimdə sıxıb alasın. Davranış, əməkdaşlıq qaydalar haqqında biliklər. Davranış, əməkdaşlıq qaydaları haqqında biliklər. Məsələn deyirəm, Vasif müəllim mənə deyir ki, Elmi müəllim, sən məsələn deyirəm, Nemət müəllimdən elə davranış eləmək, xətrinə dəyər. Başa düşdün? Davranışı mənə haqqında mənə nə verir? Bilik verir. Əməkdaşlıq. Deyir ki, yox, filan kəsdən sən əməkdaşlıq eləmək, o səni pis yola çəkər. Bu nədir? Əməkdaşlıq haqqında Vasif müəllim mənə nə verdi? Bilik verir. Sonra, hərəki qabiliyyətlərin inkişaf metodları haqqında nədir? Biliklərdir, məlumatlardır. Yəni, hərəki qabiliyyətlərin inkişaf metodları haqqında bilik verir, məlumat verirsə, bu nə olacaq? Bu birinci məzmun xəttinə aid olacaq. Aydındır, müəllimlər. Bu, birinci məzmun xəttinin 4 dənə strukturudur. İndi gedək şagird fəaliyyətinə və müəllimin fəaliyyətinə. Görək, şagird fəaliyyəti nədən ibarətdir, müəllim fəaliyyəti nədən ibarətdir. Birinci məzmun xəttində müəllimlər yazılı saxlayın. Müəllim fəaliyyəti hərəkətlərin icra üsulunun izah edir. İzah etmək nədir? Birinci məzmun xəttində izah var, nitq var, düzdür, söz, izah, film, diagram metodlarını izah edəcək. Sonra, şagird fəaliyyəti nədən ibarətdir? Hərəkətin icra üsulunu anlayır. Yəni, şagird də hərəkətin icra üsulunu anlayır, başa düşür. Aydındır. Sonra, qiymətləndirmə üsulu və qiymətləndirmə vasitəsi. Yadınıza saxlayın müəllimlər. Qiymətləndirmə üsulu şifahidir, bir də yazılı ola bilər. Məsələn, mən Nemət müəllimi, dünənləri məsələn deyirəm, dünən yox, keçən dərsimizdə. Nemət müəllim, mən səni necə qiymətləndirdim? Şifahi, sual-cavab elədik də, düzdür? Ay sağ ol. Bugün səni necə yoxladım? Yazılı. Testləri yazdım, haqqım sən işlədin? Bəli. Ay sağ ol. Testi yazdım, attım sənə, sən də testi işlədin. Deməli, qiymətləndirmə üsulu nə olacaq? Şifahi, bir də yazılı. İki formada yerinə yetirilir, düzdür? Bəli. Qiymətləndirmə vasitəsi nədir? Qiymətləndirmə vasitəsi sual-cavabdır. Şifahidə təbii ki, mən səni sual-cavab eləmişəm də, Nemət müəllim, düzdür? Bəli. Yəni, şifahidən gedirsə söhbət. Burada test ola bilməz. Mən Nemət müəllimə şifahi testi yazdıra bilmərəm müəllim. Mən bunu yalnız və yalnız şifahi formada eləmişəmsə, sual-cavab eləmişəm. Yazılı eləmişəmsə, üsulu yazılıdsa, demək ki, testlə, test vasitəsilə neyləmişəm? Qiymətləndirmə üsul və vasitəsini neyləmişəm? Qəbul eləmişəm. Aydındır müəllimlər. Və yeganə məzmun xətti birinci məzmun xəttidir ki, müəllimlər. Yeganə məzmun xətti birinci məzmun xəttidir ki, qiymətləndirmə üsul və vasitəsi iki cür olur. Birinci şifahi qiymətləndirmə üsulu, ikinci yazılı.
sual cavab, bir də nədir? Test. Düzdür? Yəni, ondan başqa bütün məzmun xəttlərində qiymətləndirmə üsul və vasitəsi birdir. Bununla bir dənə birinci məzmun xəttində iki formada yerinə yetirilir. Aydındır müəllimlər? Qiymətləndirmə meyarı. Qiymətləndirmə meyarı nədir? Qiymətləndirmə meyarı deyir ki, mövzuya dair məlumat verir. Məlumat vermək, məlumat alırsan. Məlumat vermək qiymətləndirmə meyarıdır. Niyə görə qiymətləndirmə meyarı mövzuya dair məlumat verir? Ona görə ki, informasiya təminatından gedir. Sən kimisə informasiya ilə təmin edirsən. Aydındır müəllimlər? Bu müəllim fəaliyyətinə aiddir də, müəllim, bu qiymətləndirmə meyarı. Meyarıdır. Sən qiymətləndirməni hansı üsulda aparırsansa, onu neydir? Meyarıdır ki, sən qiymətləndirmə, belə deyim də, nəyin üzərindən qiymətləndirirsən? İnformasiya verməyin üzərindən qiymətləndirirsən, yoxsa hərəkəti icra eləməyin üstündən qiymətləndirirsən? Məsələn, hərəki bacarıq və vərdişlərdə hərəkət var. Düzdür? Qiymətləndirmə meyarı nədir? İcra etmək, hərəkəti icra eləməkdir. Burada da mövzuya dair məlumat verirsən də, yəni o deməkdir ki, Nemət müəllim, o deməkdir ki, sən informasiya təminatın yerinə yetirirsənsə, deməli mövzuya dair yalnız məlumat verə bilərsən. Məsələn, sən gedib mənə voleybol meydançasında heç nə göstərmirsən ki, topu oyuna necə daxil edəcək. Bildin? Sən bu fəaliyyəti mənə sinifdə verirsən. İnformasiya çatdıranda sözlə, hərəkətlə yox, sözlə. Sözlə, hərəkətlə ikinci məzmun xəttinə aid, Nemət müəllim. Sən hələ mənə sözlə aiddir, müəllim. Mövzuya dair məlumat verir, o müəllimə aid. Müəllimin fəaliyyəti. Hərəkətin icra üsulunu izah edəndir. Şagirdin fəaliyyəti, hərəkətin icra üsulunu anlayandır. Ay sağ. Aydındır. Bunun meyarı, qiymətləndirmə meyarı. Belə deyim də, bax. Biri var ki, uşaqları salmısan sinifə Nemət müəllim. Neyirsən? Uşaqlara voleybol haqqında məlumat verirsən, dərsin sonunda başlayırsan, soruşursan, məsələn deyirəm, Elnur müəllimdən. Deyirsən ki, Elnur qalx ayağa, Elnur qalx ayağa. Deyirsən, Elnur, voleybol meydansasının en uzunu nə qədərdir? Deyir ki, filanın filana. Deyirsən, torunun eni nə qədər? Deyir ki, filanın. Bir 20 dənə sualı soruşduğunu Elnur müəllimdən, düzdür? Elnur müəllim onun 19'una düz cavab verdi, Nemət müəllim. Düzdür? Bəli. Ay sağ ol. Sən Elnur müəllimi neynədin? Mövzuya dair məlumat verdi də, yəni meyarı nə idi? Sənə voleybol haqqında məlumatlar verdi ancaq. Topu oyuna daxil eləmədi o. Meyar budur. Bu burada müəllimin fəaliyyəti gedir də, onu demək istəyirəm ki, yəni müəllim çatdırır şagirdə sözü. Müəllimin fəaliyyəti getmir. Bu qiymətləndirmənin meyarıdır ki, sən uşağı necə qiymətləndirirsən, hansı form ilə qiymətləndirirsən. Burada müəllimin fəaliyyəti bir dənədir, bu da budur. Deyir ki, hərəkətin izah edəndir. Prosta sən uşağa qiymət verəndə, meyar üzərindən qiymət verirsən də ki, deyirsən ki, uşaq, məsələn deyirəm, Nemət müəllim, sən uşağa qiymət yazmalısan. Yazırsan ki, elə 5, məsələn, düzdür. Bu 5'i sən formada verə bilərsən. Uşaq, ya sənə biliş verir, ya hərəkəti düzgün icra edib, düzdür. Və yaxud da ki, şagird özünü yaxşı aparır. Başa düşdün? Evet. Aha, Əli müəllim, çətinliyim var. Orta məktəb müəllimlərindən çətin ola bilməz. Əli müəllim, çətinliyim. Qiymətləndirmə meyarı nə oldu? Mövzuya dair məlumat verir. Metodlarla baxın. Hansı metodlardan istifadə edib, məsələn, söz, izah, film,
diagram, bunlar hamısı nəyə aiddir müəllimlər? Görürsünüz, informasiya aiddir. Söz nədir? İnformasiya. Düzdür? İzah nədir? İnformasiya verirsən. Film. Film nədir? Film o deməkdir ki, hər hansı bir kinoya baxırsan. Məsələn, YouTube üzərindən nəyisə izləməkdir. Düzdür? Sonra diagram. Yəni, diagram çəkirsən, nəyisə çəkirsən, sxemin çəkib çıxardırsan, özünün daha yaxşı başa düşməyin üçün yazı, pozu, cızmaqara eləyirsən ki, daha yaxşı anlayır. Səs kimdənsə duraqlasın. Aydındır müəllimlər. Bura qədər müəllimlər, bura qədər. Kimin sualı varsa buyursun. Bura qədər. Bunun dəxli yoxdur. Hansından olur olsun. Yoxsa ki, 8-ci məzmun. Getdi ikinci məzmun xəttinə görə ikinci məzmun xətti nədir? Müəllimlər, yadınızda saxlayın ki, ikinci məzmun xəttinin deyir ki, ikinci məzmun xətti hərəki bacarıq və vərdişlər. Hərəki bacarıq və vərdişlər. Bu ikinci məzmun xəttinə keçməmişsə bir-iki də birinci məzmun xəttindən açar sözlər deyim. O açar sözlərdən uyğun olaraq birinci məzmun xəttini tutmağı daha rahat olacaq. Məsələn, deyir ki, izah edir. Düzdür? İzah edir. İzah edir. İzah edir. Məsələn, fərqləndirir. Məsələn, Neymət müəllim öz fikrin mənə neyinir? İzah edir. Görürsünüz, dillə izah edir. Sonra, fərqləndirir. Neymət müəllimə deyirəm ki, böyük basketboldan 3 x 3'ü oxşar və fərqli cəhətlərin mənə fərqləndir. Neymət müəllim neyinir? Gedir meydançada mənə göstərir müəllimlər, yoxsa fərqli ilə fərqləndirir mənə? Təbii ki, Neymət müəllim bunu mənə dildə fərqləndirir də, fərqli cəhətlərin, ondan sonra oxşar cəhətlərin izah edir mənə, deyir, danışır. Düzdür? Sonra deyir ki, bilik nümayiş etdirir. Bilik nümayiş etdirir. Mən məzmun xəttindən öz biliyimi sizə neyinirəm mənimlə? Nümayiş etdirirəm, etdirmirəm. Bəli, etdirirsiniz. Sağ ol. Bilik nümayiş etdirirəm sizə. İnformasiya verirəm. Düzdür? İnformasiya. Bax, bunun elə adında da var. İnformasiya. Aydındır, müəllimlər. Açar söz olaraq götürə bilərsiniz. Əsaslandırır, fərqləndirir, izah edir, bilik nümayiş etdirir, informasiya verir, məlumat verir. Bunlar hamısı nədir, müəllimlər? Bunların içində, testdə də qabağımıza çıxacaq. Bunların içində olanlar hamısı bu sözlərlə cümlənin mahiyyətinin əsasən bu sözlər üzərində qurulanda bilin ki, birinci məzmun xəttinə aid olunur. Aydın olduğu müəllimlər. İndi gedək ikinci məzmun. Deyir ki, ikinci məzmun xəttində də 3 əsas standartı var. İkinci məzmun xətti hərəki bacarıq və vərdişlərdir müəllimlər. Hərəki bacarıq və vərdişlər. Yadınıza saxlayın. 3 əsas standartı var. 3 dənə əsas standartı var. Və 11 dənə də müəllimlər nəyi var? 6 standartı var. Və bu 6 standart da 5-ci sinifdən 11-ci sinifə qədər eynidir. Bir dənə yadınıza saxlayın ki, 4-cü məzmun xəttində 6 standartlar dəyişir. 6 standart dəyişir. 5-ci sinifdən 9-cu sinifə qədər 1 olur, 4 dənə olur. 6 standart olur. 10-cu və 11-ci siniflərdə isə 3 dənə olur müəllimlər. Bir dənə alt standart. Bax, sizə anladarlar, Neymət müəllim, diqqət elə. Sizə anladarlar nətər? Deyər ki,
Dördüncü məzmun xəttinin əsas standartı. 10-cu, 11-ci siniflərdə neçə dənədir? Əsas standartdan getmir söhbət. Nədən gedir? Alt standart. Aydındır. Söhbət alt standartdan gedir. 10-cu, 11-ci siniflərdə 3 dənə olan, 3 dənə olan. Alt standartdır. Əsas standart qeyd olunmur. Yəni, əsas standart dəyişmir. Məzmun xəttinin özü ilə əsas standartı dəyişmir. Hər sinifin öz hər məzmun xəttinin öz alt standartı və əsas standartı var. Aydındır müəllim. Bir də məzmun xətti heç bir siniflər üzrə dəyişmir. Nə də əsas standartı dəyişmir. Yalnız və yalnız 10-cu, 11-ci siniflərdə 4-cü məzmun xəttində dəyişir. Bu da alt standart. Əsas standart dəyişir. Əsas standartlar dedik ki, neçədən oldu? Əsas standartlar oldu 3 dənə 2-ci məzmun xəttində. Hərəki, bacarıq və vərdişlər. Bacarıq. Neymət müəllim bayaq informasiya verirdi. İndi neyniyəcək? Hərəkəti icra eləyəcək. Bayaq Neymət müəllim, birinci məzmun xəttində Neymət müəllim neyniyirdi? Hərəkətin icra üsulunu anlayırdı, mənim danışdığımı başa düşürdü. İndi gəlmişik meydansada, Neymət müəllim neyniyir? Hərəkəti icra eləyən tərəfdir. Elmi müəllim neyniyir? Voleybol meydansasında hərəkətin icra üsulunu göstərəndir. Mən göstərirəm, Neymət müəllim də icra edir, yerinə yedir. Aydın deyil müəllim. İndi gedək nəyə? Deyir ki, ikinci məzmun xəttinin 3 dənə strukturu var. 3 dənə. Yazıda saxlıyor müəllimlər. Bunlardan inanmıram sual düşür, amma yenə də deyim bilin. Birinci məzmun xəttinin 4 strukturu var, 4 dənə də əsas standartı var. İkinci məzmun xəttinin 3 dənə deməli, əsas standartı var, 3 dənə əsas standartı var. 3 dənə də strukturu var. Struktur yəni vəzifəsindən gedir. Birinci, deyir ki, sağlamlaşdırıcı vasitə və üsullardan istifadə bacarıqdır. Görürsünüz müəllimlər, bacarıq var sonunda. Neymət müəllim, fikir verin. Vasif müəllim, fikir verin. Deyir ki, sağlamlaşdırıcı vasitə və üsullardan istifadə bacarığı. Gördüyünüz bacarıq var sonunda. İdman növlərinə aid hərəkətlərin icra bacarığı və vərdişləri. Bacarıq və vərdişlər. Düzdür, hərəki bacarıq və vərdişlər. Adına fikir verin, ikinci məzmun xətti. 3-ə baxın. Hərəki qabiliyyətlərini inkişaf etdirən hərəkətlərdən istifadə bacarığı. Yəni, bu məzmun xətt deməlilər. Gözünüzdə çox da böyütməyə ehtiyac yox. Yəni, sadə bir sıradan bir dərsdir. Yəni, normal bir sıradan dərsdir. Yəni, nə qabarıq bir dərsdir, nə də ki, yəni, sadə bir dərsdir. Müəllim fəaliyyəti. Müəllim fəaliyyəti nədir burada? İkinci məzmunda. Deyir ki, müəllimin fəaliyyəti icra üsulunu göstərir. Axı, bayaqları müəllim neyinirdi birinci məzmun xəttində? Hərəkətin icra üsulunu izah edirdi. İzah edən idi. İndi göstərəndir müəllimlər. Müəllim icra üsulunu göstərir. Şagird bayaqki dərsdə neyinirdi birinci məzmun xəttində? Hərəkətin icra üsulunu anlayırdı, başa düşürdü. İndi şagird neyniyir? İndi şagird hərəkəti icra edir. İcra eləyəndir. Aydındır. Qiymətləndirmə üsul və vasitəsinə baxaq. Üsulu nədir? Üsulu müşahidə. Üsulu müşahidə. Vasitəsi nədir? Müqayisədir. Neymət müəllim, sən birinci məni yoxlamağı, yəni məni qiymətləndirməyi birinci müşahidə eləyirsən, yoxsa müqayisə eləyirsən məni? Müşahidə eləyirəm. Aysə o. Birinci məni müşahidə eləyirsən, hansı üsuldan? Müşahidə üsuluyla.
Qiymətləndirmə vasitəsi. Sonra da müqayisə edirsən ki, Əli müəllim yaxşı oynayır, yoxsa Elmin müəllim yaxşı oynayır. Aydındır? Bura qədər sual ola bilmir. Sonra gedək qiymətləndirmə meyarı. Deyir ki, qiymətləndirmə meyarı isə icra etməkdir. İcra etməkdir. Əhməd müəllim, bayaq informasiyada, yəni informasiya təminatı nəzəri biliklərdə qiymətləndirmə meyarı nə idi? Mövzuya dair məlumat verirdi. Burada da görsən icra edirsən bir şey. Orada şagirdə məlumat verirdin. Şagird neyinirdi? Anlayan idi. Başa düşən tərəf idi. Düzdür. İndi burada da qiymətləndirmə meyarı icra etməkdir. İcra edirsən, hərəkəti yerinə yetirsən. Başa düşdüyün Əhməd müəllim? Yavaş-yavaş başa düşürəm. Sabah Elnur müəllimin sinəsinə oturacam da. Sonra metodlarımız. Tam hissə öyrətmə nəzarət. Bax, Əli müəllim, səs söhbət olmasın. Açıqdır müəllim. Əli müəllim, sən mənə yerindən uzunluğa tullanmanı bir dəqiqəyə öyrədə bilərsən də. Deyərsən ki, dur təkan buraxığının kənarında xətti taxtam olmaq şərti ilə. Təkan bir tullan bura, amma irəliyə aşkilə, geriyə aşmaq olmaz. Çünki əlin ən yaxın nüqtəsindən ölçülür. Düzdür? Bəli. Ay, sağ ol. İndi sən bunu mənə bir dəqiqəyə izah elədin. Dedim bir dəqiqəyə. Tam keçdin də mənə bunu. Düzdür? Birbaşa izah edəm. Ay, sağ ol. Tam keçdin. Bir də var ki, məsələn, üç təkanlı tullanmadı. Bunu sən mənə hissə, yarısın bir izah edirsən, başa salırsan, öyrədirsən, keçirəm. Sonra, məsələn, böyük basketbol mən sizə neçə dəqiqəyə keçdim müəllimlər? 2 dəqiqəyə, düzdür? Amma voleybolu neçə dəqiqəyə keçdim? 1 dəqiqəyə keçdim. Tam keçdim, tutardı, hamınızda başa düşdü. Amma böyük basketbol uzun, çətin, qəriz olduğuna görə sizə onu 2 dəqiqəyə keçdim. Hissə keçdim. Yarıya qədər 1 keçdim. Yarıdan sonrasında 1 keçdim. Düzdür? Sonra deyir ki, tam hissə öyrətmək və nəzarət. Yəni, hissə öyrətmə. Nəzarət edirsən, müəllimlər. Nəzarət edirsən ki, yəni, buna keçdim, çıxım, gedim, 2000 dalınca, 100.000 dalınca, nə bilim, gedim çayxanada oturum söhbəti yoxdur. Aydındır? İkinci məzmun xəttindən sual olan. Məzmun xəttinin müəllimlər, açar sözlərlə deyəcəm sizə indi, yardımdaykən. Deyir ki, baxın, tibbi yardım göstərir. O, bayaq tibbi yardım haqqında məlumat verirdisə, tibbi yardım haqqında məlumat verirsə, neçənci məzmun xətti olacaq? Məlumat verir. O bir də, o məlumat verir, burada məlumat görürsən. Burada məlumat vardır, məlumat verirsə, bu birinci məlumat. İndi tibbi yardımı göstərir. Burada icra var. Düzdür? Hərəki bazarı var. İkinci məzmun xəttidir. Hərəki bazarı. İkinci məzmun xəttinin adı nə idi? Hərəki bazarı və vərdişlər. Sonra icra etmək, tətbiq etmək, yerinə yetirmək, hərəkətlərdən müstəqil istifadə etmək. Görsən, hərəkət var, hərəkət yerinə yetirirsən, icra var. İcra etmək var, bax, meyarında nə yazır? İcra etmək. Sonra, həcm və intensivliyini müəyyən etmək. Həcm və intensivlik. Hərəkət zamanı həcmin və məsafənin həcmin və intensivliyi müəyyən edirsən ki, həcmi nə qədərdir? Məsələn, 3000 metrdir, düzdür? Həcmi 3000 metrdir. 3000 metr. İntensivliyi nə qədərdir? Rəvan metodunda asla tempdə qaçacam. Çünki 3000 metrəni İzzət müəllim və yaxud da ki, Neymət müəllim maksimum intensivlikdə qaçsa, neyniyə bilər? Nəfəsi kəsilə bilər də.
düzdür? Amma normal asta tempdə uzun müddətli qaçsa, bu neyəcək? Hərəkəti yerinə yetirilmiş hesab olunacaq, icra etmiş sayılacaq. Aydındır? Sonra deyir ki, hərəkətlərdən məqsəd yönlü istifadə edilir. Düzdür? İcra üsulunu tətbiq edir. Aydındır, müəllimlər? Estafetlərdə iştirak edir. Bunlar hansı ikinci məzmun xəttinin açar sözləri olaraq görür. Sual yoxsa müəllimlər keçək üçüncü məzmun xətti. Əli müəllim, sualım var. Anar müəllim, Əli müəllim, Vasif müəllim, Səlim müəllim. Görmədim, sual yoxdur, inşallah olmaz. Sual yoxdur, yoxsa heç yoxdur. Yox, başa düşdükdə mən... Üçüncü məzmun xətti hərəki qabiliyyətlər. Hərəki qabiliyyətlər. Bizim 6 dənə hərəki qabiliyyətimiz var. 6 dənə hərəki qabiliyyətimiz var və üçüncü məzmun xəttində bir dənə də nəyi var? Əsas standartı var, bir əsas standart. Və 6 dənə də nəyi var müəllimlər? Alt standart. Və bunun görürsünüz alt standartları ilə strukturları eynidir. 6 dənə alt standartı var, 6 dənə strukturu var. Bir dənə də nəyi var? Əsas standartıdır. Aydındır? Bir dənə də əsas standartı var. Və 5-ci sinifdən 11-ci sinifə qədər də alt standartlar dəyişmir. Elə 6 dənə də olaraq qalır. Bir dənə də əsas standartı var, o da heç ümumiyyətlə dəyişə bilməz. Aydındır, müəllimdir? Sonra getdik indi üçüncü məzmun xəttinin strukturları. Deyir ki, qüvvə, bizim 4-cü hərəki qabiliyyətimiz qüvvədir. Xarici müqavimətin dəf etmək qabiliyyəti. Yəni, onun strukturudur. Onun iş prinsipi nədir? Qüvvənin iş prinsipi nədir? Xarici müqaviməti dəf etmək qabiliyyəti qüvvənin iş prinsipidir. Düzdür? Sürət hərəki qabiliyyətidir. Sürət, bizim birinci hərəki qabiliyyətimizdir. Sürət. Qısa vaxt, hərəkətin qısa vaxt ərzində icra etmək bacarır. Hərəkətin qısa vaxt ərzində icra etmək bacarığına nə deyirlər? Sürət deyirlər. Sürət güc. Bizim ikinci hərəki qabiliyyətimizdir, müəllimlər. İkinci hərəki qabiliyyətimizdir. Deyir ki, məsafənin qısa vaxtda maksimum, hərəkətin qısa vaxt ərzində maksimum qüvvə təzahür etmə bacarığına nə deyirlər? Sürət güc deyirlər. Sürət güc deyirlər. Sonra dözümlülük. Bizim 6-cı hərəki qabiliyyətimiz dözümlülük müəllimlər. Hərəkətin davamlı və təkrar etmə bacarığı. Davamlı yorulmadan təkrar hərəkətləri yerinə yetirirsən, uzun müddətli yerinə yetirirsənsə, bu nədir? Dözümlük hərəki qabiliyyətini strukturu kimi qəbul olunur. Bədən nəyirmə qabiliyyəti, çeviklik. Çeviklik. Bizim 5-ci hərəki qabiliyyətimizdir. 5-ci çeviklik. Deyir ki, hərəkətin fəaliyyətinin dəyişən şəraitinin tələblərinə müvafiq qurmaq. Bu nədir? Bu, 3-cü məzmun xəttinin çeviklik hərəki qabiliyyətinin nəyidir? Strukturudur, yəni iş prinsipidir. Sonra, bədən nəyirmə qabiliyyəti. Bədən nəyirmə qabiliyyəti 3-cü hərəki qabiliyyəti. Müəllimlər. Deyir ki, bədən nəyirmə qabiliyyəti hərəkətin geniş amplitudada icra qabiliyyətinə nə deyirlər? Bədən nəyirmə qabiliyyəti deyilir. Aydındır, müəllimlər. Bura qədər sualı olan. Yoxsa keçək izaha. Aha, gedək indi izaha. Deyir ki, müəllim fəaliyyəti hərəkətin, oyunların
zəruri rejimdə və sayda icrasını təşkil edir. Yəni, 3-cü məzmun xəttində müəllimin fəaliyyəti nədir? Deyir ki, oyunları zəruri. Zəruri nədir? Az bir miqdarda yəni. Oyunları zəruri rejimdə və sayda, həm zəruri rejimdə, aşağı tempdə də sadə, az bir miqdarda və az bir sayda icrasını təşkil etməlidir. Yəni, neynəməlisən? Hərəkəti az bir sayda icrasını təşkil edilməsidir. Yəni, biz əsas dərsimizin hissələri keçəndə orada sizə izah edəcəm. Əsas hissədə neyini yürüyür? Biz əsas hissədə hərəkətin icrasını, icra rejimini, zəruri rejimdə və zəruri sayda icrasını təşkil edirik. Burada da nə istəyir bizdən? Müəllimin fəaliyyəti nədir? Oyunları zəruri rejimdə və sayda icrasının təşkil edilməsi 3-cü məzmun xəttində müəllimin fəaliyyəti olaraq təşkil edilir. Şagird fəaliyyəti nədir? Deyir ki, hərəki qabiliyyəti nümayiş etdirir. Hərəki qabiliyyəti nümayiş etdirir, yox, edir olur. Edir. Etdirir başqa şeydir, edir başqa şeydir. Yadınıza saxlayın. Hərəki qabiliyyətləri nümayiş edirsə, nə olacaq? Şagirdin fəaliyyəti. Yəni, hərəki qabiliyyətlərdən, bu gördüyünüz hərəki qabiliyyətlərdən neyinir? Bu hərəki qabiliyyətini nümayiş edir. Aydın deməlidir. Sonra, qiymətləndirmə üsulu. Qiymətləndirmə üsulu ölçmədir. Ölçürsən. Neymət müəllim, sən saniyəni neynirsən? Ölçürəm. Santimetri neynirsən? Santimetri, onu da ölçürəm. Sağ ol. Metri neynirsən? Ölçürəm. Sağ ol. Dəfə. Məsələn, belə deyək də, dayaqda qolların bükülü basılması. Deyirəm ki, Elnur müəllim, belə deyək də sənə, 15 dəfə vurur. Görsən, nə soruşdum səndən? Dəfə. Dayaqda qolların bükülü basılmasın, neçə dəfə icra edeyim? 15 dəfə icra edeyim. Düzdür, turnikdə dartınırsan. Qüvvə hərəki qabiliyyətinə aiddir. Neçə dəfə dartıldığını soruşursan, düzdür? Ölçmə, qiymətləndirmə üsulu nədir? Qiymətləndirmə üsulu ölçmədir. Qiymətləndirmə vasitəsi nədir? Normativlər, saniyə, santimetr, metr, bir də dəfə. Qiymətləndirmə meyarı nədir? Nümayiş etdirir. Sürət güc, dözümlük, bədənlərdə qabiliyyət, çeviklik, qüvvə, sürət. Aydındır? Qiymətləndirmə meyarı nümayiş etdirir. Sürət güc, ardıcılığı olan deyil, həm də yazıda qalsın. Sən niyə çoxlu olacaq mənim? Çünki biz hələ bu sürət gücü zadı bilmirik axı. Ona görə bizim burada çox çətinliyimiz olacaq. Çox çətinlik olacaq. Hərəki qabiliyyətləri bilmirik deyə. Ona görə məsələn biləcəksiniz. Sən hərəki qabiliyyətin içinə girmə, neymətlə. Sənə ardıcılığın deyilər, yaz sürət. Buradan sən onun adı lazımdır. Neyini sən onun nə fəaliyyəti nədir? Fəaliyyətini o anda görəsən. Sürət güc, bədən nəyəlmə qabiliyyəti, bədən nəyəlmə qabiliyyəti, qüvvə. Onları bilirəm. Elnur məndən soruşmuşam. Çeviklik, bir də dözümlük. Bax, ardıcılığı budur. Yəni, sənə bunun ardıcılığı da belə yeri gələndə lazımdır. Neymət müəllim burada.
sən bilginən ki, hərəki qabiliyyəti nümayiş etdirirsə, bu nə olacaq? Bu, şagirdin fəaliyyəti o. Meyarın səndən soruşsa, nümayiş etdirir. Sürət, güc, bədənin əlvə qabiliyyəti, qüvvət, çeviklik, dözüm. Aydındır? Müəllim, bağışlayın, bu dözümlük, yəni sürəti tamamlamaqdır da, eləmi? Yox, dözümlüyün öz funksiyası var, Ramil müəllim. Dözümlüyün öz funksiyası var. Sürətin öz funksiyası var. Məsələn, sürət 400 metriyə qədər olan məsafələri icra edir. Sürət. Amma dözümlük 400 metrdən yuxarı. Məsələn, 1 kilometri yerinə yetirmə. 1 kilometr, 5000 metr, ondan sonra nə bilim 42 kilometr, 195 metr. Bunlar hamısı dözümlükdür. İndi onların hərəki qabiliyyətləri keçəcəm Ramil müəllim. İnşallah. Və çeviklik müəllim, çevikliyi da. Getdi indi müəllimlər nəyə? Deməli, qiymətləndirmə meyarı nümayiş etdirir. Sürət güc, nə bilim, bədənlənmə qabiliyyəti, çeviklik, dözümlük, qüvvə, plan məsələn. Bunların hamısı nəyə aiddir? Qiymətləndirmə meyarına aiddir. Metodlar nədir? Bildiyiniz müəllimlər bütün metodlara aiddir. Təkrar səy, seriyalı, maksimal səy, imtinaya qədər, rəvan, dəyişkən, partilik, nəzayət. Bunlar hamısı 3-cü məzmun xəttinin nə idi? Metodları. Aydındır müəllimlər. İndi gedək. 3-cü məzmun xəttinin müəllimlər. Açar sözləri çox sadədir və 3-cü məzmun xətti ümumiyyətlə çox sadədir özləri. 3-cü məzmun xəttində müəllimlər yazılı saxlayır. Sizdən sürət güc, bədən nəyəlmə qabiliyyəti, qüvvə, çeviklik, dözümlük. Bunların hamısını, müəllimlər, dəxli yoxdur. Hansı olur olsun, nümayiş etdirir. Nümayiş etdirir varsa müəllim. Amma sürət güc, bədən nəyəlmə qabiliyyəti, qüvvə, çeviklik, dözümlükdən də, yəni hərəki qabiliyyətdən gelişdirir. Nümayiş etdirir sözü varsa, avtomatik neyiniysən? Bilginən ki, gelir 3-cü məzmun xəttində. Məsələn, mən Əli müəllimdən soruşacağım ki, şagird sürət güc nümayiş etdirir. Neçənci məzmun xəttinə aiddir? Sürət güc müəllim bu indi dediyizə. 3-cü məzmun xəttinə. Bəli. Aydındır. Amma Əli müəllimdən soruşsam ki, şagird sürət güc haqqında məlumat verir. Əli müəllim, məlumat verirsənsə mənə neçənci məzmun xəttinə aid olacaq? Bu 1-ci məzmun xətti. İnformasiya təminatı 1-ci məzmun xəttidir. Sənə sual verəcəm ki, Əli müəllim, şagird yerindən uzunluğa tullanmanı icra eləyir. Neçənci məzmun xətti olacaq? 2-ci məzmun xətti. Niyə görə? Çünki icra etmək var, məlumat vermək var. İcra edir, məlumat verir, sonra nümayiş etdirir. Düzdür? Bəli. 6-dan 3-ü. Yəni müəllimlər, çətindir, Əli müəllim, vallah çətin dəstür bu. Prosta getdik indi müəllimlər. Nəyə? 4-cü məzmun xətti. 4-cü məzmun xətti ki, mənəvi iradi xüsusiyyətlər. Mənəvi iradi xüsusiyyətlər müəllimlər, yazıda saxlayır. 4-cü məzmun xətti. 3-cü məzmun xəttimiz nə idi? Hərəki qabiliyyətlər. 4-cü məzmun xətti isə şagirdi də deyə bilərsiniz, deməyə də bilərsiniz, fərqi yoxdur.
Mənəvi iradə xüsusiyyətlər. Aydındır, mənəvi iradə xüsusiyyətlər. Burada mənəvi iradə xüsusiyyətləri, şagirdin mənəvi iradə xüsusiyyətlərinin birinci başda əsas standartını deyirəm. Bir dənədir. 4 dənə də alt standartı var. 4 dənə 6 standartdan müəllimlər. 3 dənə də 10-cu və 11-ci siniflər üçün 3 dənə alt standart var. Aydındır. Biz deyə bilmərik 10-cu, 11-ci siniflərin 3 dənə alt standartı əlavədir. 5-dən 9-a qədər də bir dənədir. 3-cü 4 gələndə bərabər 7. Düzdür. Amma bizim 4-cü məzmun xəttinin yazıda saxlayın. 4 dənə alt standartı var. Bir dənə də əsas standartı var, müəllimdir. Və 5-ci sinifdən, bayaq dedim sizə, 5-ci sinifdən, deməli, 9-cu sinifə qədər 4 dənədir. 10-cu və 11-ci siniflərdə isə 3 dənə nə var? Alt standart var. Aydındır. 4-cü məzmun xətti müəllimlər yadda saxlayın. Şagirdin özünə aid olan hərəkətlərdir. Özünə aid olan. Gəlin baxaq. 3 dənə də struktur var. Strukturunu yadda saxlayın. Strukturunu yadda saxlayın. Davranış ünsiyyət qurmaq. Davranış ünsiyyət qurmaq. Şagirdin özünə aiddir, düzdür. Əməkdaşlıq məsuliyyətinin hissi, əməkdaşlığın hissi, yəni məsuliyyətin başa düşürsə, o nədir? 4-cü məzmun xəttinə aiddir. Sonra cəsarət və vətənpərvərlik nədir? 4-cü məzmun xəttidir. Aydındır, 4-cü məzmun xəttin icra edir. Gəlin, müəllim fəaliyyətindən baxaq. Görək, müəllim fəaliyyəti nədir bu? Deyir ki, müəllim fəaliyyəti təqdim olunan qaydaları izah edir. Öz davranışında nümunə göstərir. Mən məsələn müəlliməm. Mən sizə danışıram ki, təqdim olunan qaydaları izah edirəm. Məsələn, deyirəm ki, qaydalar nədir? Davranış ünsiyyət qurmaq, müəllim. Düzdür. Məsələn, mən bunu izah edirəm, sizə deyirəm ki, davranışınıza özünə diqqət edilir. Ünsiyyət quranda birinci neyinirsiniz? Yoldaşlarınızın yanına gələndə salam verirsiniz. Ünsiyyətli olanda, məsələn, bir-birinizi gözləyirsiniz, bir-birinizi başa düşürsünüz, bir-birinizin sözünü kəsmirsiniz. Böyük danışanda kiçik danışmaz. Düzdür. Bunlar nədir? Davranışdır da, ünsiyyət qurmaqdır, davranışdır. Bunlar hamısı nəyə aiddir? Mən müəllim kimi fəaliyyət göstərəm, deyirəm. Şagirdə deyirəm, bax müəlliməm, şagirdə deyirəm. Əli müəllim, amma özüm icra eləmirəm. Şagird də qıraqdan baxır ki, Əli müəllim elmi müəllimdən böyüdür. Əli müəllim danışanda elmi müəllim özünü atır ortaya, Əli müəllimin sözünü kəsir, ondan sonra nə bilim, yoldaşları ilə, yəni müəllim olaraq, kollektivlə özünü apara bilmir. Görürsünüz, Əli müəllim, mən neyinirəm burada? Təqdim olunan qaydaları izah eləyirəm şagirdə, amma öz davranışında fəaliyyət göstərmir. Düzdür? Nə olsun danışıram? Mən söz üçün danışıram. Şagirdə danışıram, amma öz əməlimdə o yoxdur. Düzdür? Şagird fəaliyyətinə bax. Şagird fəaliyyəti isə oyun qaydalarına əməl edir. Şagird fəaliyyəti oyun qaydalarına neyinir müəllimlər? Əməl edir. Düzdür? Sənin danışdığın ki, qaydalar var, ha? Davranış, ünsiyyət qurmaq, əməkdaşlıq, məsuliyyət hissi, cəsarət, vətənpərvərlik, liderlik. Bunlar nədir? Sənin qoyduğun qayda qanunlar, sənin yox, daha doğrusu, yəni qoyulmuş qayda qanunlardır. Aydındır? Və bunu da şagird əməl eləyir. Yadınıza saxlayın müəllimlər. Qiymətləndirmə üsul və vasitəsi
ikinci məzmun xətti ilə eynidir. İkinci məzmun xətti ilə dördüncü məzmun xəttinin qiymətləndirmə üsul və vasitəsi eynidir. Müşahidə və müqayisədir. Burada ikinci məzmun xəttində Əli müəllim birinci neyiniyir? Müşahidə eləyir. Düzdür? Müşahidə eləyir ki, şagird məsələn deyirəm, qasaraq uzunluğa kullanmanı necə icra elər? Bunu müşahidə eləyir. Əli müəllim yaxşı edir, yoxsa Elmin müəllim? Düzdür? Bunu Əli müəllim müşahidə eləyir. Amma dördüncü məzmun xəttində isə Əli müəllim baxır ki, görür Elmin müəllim özünü yaxşı aparır, yoxsa Neymət müəllim özünü yaxşı aparır. Axı dördüncü məzmun xəttində bizdən nəyi soruşur? Davranış soruşur, ünsiyyət qurmaq soruşur, əməkdaşlıq, cəsarət, vətənpərvərlik. Düzdür, Əli müəllim? Bəli. Bunun mahiyyəti nədir? Bundan ibarət. Aydındır. Sonra qiymətləndirmə üsul və vasitəsini başa saldığı müşahidə, müqayisə. Birinci, yəni təbii ki, müşahidə eləyirik, sonra müqayisə eləyirik. Aydındır. Sonra getdik indi nəyə? Qiymətləndirmə meyarına gəlir. Ünsiyyət, davranış, əməkdaşlıq, özünə inam, mübarizlik, liderlik, qətiyyətlilik. Aydındır. Ünsiyyətdir, meyardır da bu. Əli müəllim məni bunların üzərindən qiymətləndirir. Ünsiyyətini yoxlayır. Neymət müəllim bayaq başa düşmədiyim mövzu var idi. Meyar. Deyibni meyar nədir? Bax, budur. Ünsiyyət. Bax, Əli müəllim mənim ünsiyyətimi yoxlayır. Davranışıma fikir verir. Əməkdaşlığıma fikir verir. Özünə inanma fikir verir. Mübarizliyimə fikir verir. Liderliyimə, qətiyyətli olmağıma fikir verir. Aydın müəllimlər. Sonra metodlarını inandırmaq, təlqin etmək, çətinləşdirilmiş şəraitlərə uyğunlaşdırmaqdır. Aydın oldu. Bura qədər sualı olan varsa buyursun, yoxsa bir dənə bu dərs qalır. Bunu da izah edeyim. Ondan sonra yeşillaşdıraq. Bitsin. Getdik indi müəllimlər. İndi gedirik fiziki tərbiyənin təhsil səviyyələri. Müəllimlər, biz bilirik ki, təhsilimizin neçə səviyyəsi var? 3 dənə səviyyəsi var. Birinci, ibtidai. Burada yazmışdım. Bu deyil. Birinci, ibtidai təhsil səviyyəsi, ümumi orta təhsil səviyyəsi, bir də tam orta təhsil səviyyəsidir müəllimlər. Birinci, ikinci, bir də üçüncü. Təhsil səviyyəsi 3 yerə bölünür. İbtidai, ümumi orta, tam orta. İbtidai təhsil səviyyəsi müəllimlər 7 yaşla 10 yaş arasıdır. 7 yaşdan 10 yaşa qədər. Yəni 1-ci və 4-cü siniflər üçün nəzərdə. Yadınızda saxlayın. Ümumi orta isə, ümumi orta təhsil səviyyəsi 11 yaşdan, çünki 10 yaş getdi nəyə? İbtidaiyə. 11 daxil olmaqla 11 yaşdan 15 yaşa qədər 5-ci sinifdən 9-cu sinifə qədər fəaliyyət göstərir. Tam orta təhsil səviyyəsi isə müəllimlər 16-17 yaşlar, yəni 10-cu və 11-ci sinifləri əhatə eləyir. Aydındır? Xəyal müəllim, aydındır? Bunu sən başa düşməmişsin. Bəli. Bax, təhsil səviyyəmiz 3 yerə bölünür. İbtidai, ümumi orta, bir də tam orta. Bir də tam orta. Yadınıza saxlayın. İndi gedirik informasiya təminatı nəzəri biliklərə. Baxın, birinci məzmun xəttində. İbtidailərdə nə deyir?
Deyir ki, sağlamlıq və onun təminatı amilləri oyunlar qaydaları haqqında informasiya. İnformasiya verirsənsə, hələ ki informasiya verirsənsə, bu ibtidaidə uşaqlara başa salırsın. İnformasiya verirsən. İkinci məzmun xətti nədir? Hərəki bazarlıq və vərdişlər. Sadə hərəki bazarlıqdan. Sadə nədir? Yəni, ən asandından başlayırsan. Çünki bunlar nədir müəllimlər? İkinci, üçüncü siniflərdir də, birinci siniflərdir. 7, 8, 9, 10 yaş uşağa sən durub voleybolda hər hansısa bir belə deyil də, topu oyuna daxil etməyi öyrətməyəsən ki. Düzdür, topun hələ orada, məsələn, yerdən çilənməsi, bir-birinə ötürməsi, qəbul olunması, bunları öyrədəsən. Düzdür, Neymət müəllim? Sadədən başlayırsan da birinci. Sən mənə birdən-birə hücum zərbəsini vurmağını öyrədə bilərsən. Yox, düz. Neymət müəllim, sənsən yoxsa sənin səsini dəyişib? Yox, müəllim, fikrim sizdədir, yazıram bunları. Yox, sənin səsini dəyişib, bu boydan. İnşallah. Yox, çətin gəldi, amma gərək oxuyayım. Üçüncü məzmun xəttinə baxaq. Hərəki qabiliyyətlər. Üçüncü məzmun xəttinin adı nə idi? Hərəki qabiliyyətlər. Hərəki qabiliyyətləri baza hazırlığının təmin edilməsi. Baza, hələ ilkin başlanğıcıdır bu. Bazasıdır. Dördə baxaq. Mənəvi iradi xüsusiyyətlər. Ünsiyyət qurmaq bazarlığı, komandayla fəaliyyət zamanı əməkdaşlıq hissinin formalaşdırılması. Yəni, sən bu hissi bu uşaqda ibtidaidə neyinirsən? Hələ ki, formalaşdırırsan. Aydındır. Ümumi ortaya baxaq. 11 yaşdan 15 yaşa qədər, yəni 5-ci sinifdən 9-cu sinifə qədər. Deyir ki, informasiya və nəzəri biliklər, sağlamlığın möhkəmləndirilməsi, hərəkətin idman növləri, icra üsullarının, hərəki qabiliyyətlərin, metodları haqqında nəzəri biliklərin verilməsi. Axı biz birinci məzmun xəttində nə edirdik? Nəzəri bilik verildik. Amma ibtidaidə nə deyirik? İnformasiya, qaydalar haqqında informasiya. Qaydaları izah edəndən sonra müəllimlər, indi keçmişi nəzəri bilik verilir. Biliyi dərinləşdirir biraz. Aydındır. 2-yə baxaq. Hərəki bazarlıq və vərdişlərin, hərəkətin icrasının, idman növlərində texniki taktik fəaliyyətinin əlverişli icra üsuluna yiyələnmə. Əlverişli üsullarına və yaxud da ki, əlverişli icra üsuluna yiyələnmə. Düzdür, amma ibtidaidə nə deyilir? Sadə hərəki bazarlıqlardan başlamışdır. Formalaşdırmağa başlamışdır. Bu ibtidaidir. İndi gəlmişik, əlverişli üsuluna yiyələnmə. Yiyələnmə var. Hərəki qabiliyyətlərə baxın. Hərəki qabiliyyətlərin planlı inkişafı. Burada nə deyirik? Baza hazırlığının təmini, hələ baza. Aydındır müəllim? Sonra, getdik indi nəyə? Tam orta təhsil səviyyəsinə baxaq. Tam orta təhsil səviyyəsi 16-17 yaşları əhatə edir və 10-cu, 11-ci sinifləri əhatə edən bir fəaliyyət. Və burada müəllimlər, yazıda saxlayın. Birinci, informasiya təminatı nəzəri biliklərdə sağlamlığın möhkəmləndirilməsi, hərəki qabiliyyətlər, metodlar, müstəqil məşqlərin təşkili haqqında nəzəri biliklərin təkmilləşdirilməsi var, müəllimlər. Təkmilləşdirilməsi var. Baxın, təkmilləşdirilmə. Həmişə yadınıza saxlayın. Təkmilləşdirilmə sözü haradasa qarşınıza çıxırsa, bu nə olacaq? Bu, tam orta təhsil səviyyəsinə aiddir. Aydındır, Neymət müəllim. Yəni, sən 11-ci sinifdə uşaq təkmilləşir, 10-cu sinifdə uşaq təkmilləşir, səndən çıxır gedir. Hərbə xidmətə gedir, peşə məktəbinə gedir, nə bilim, və yaxud da ki, kollecə gedir, ali məktəbə gedir, hara gedir da onun bizə adiyyatı yoxdur, düzdür. Biz nəyə xidmət edirik? Biz 11-ci sinifə qədər
şagirdi nəzarətinizdə saxlayır. Ondan sonra nə olur? Şagird çıxır gedir. Çünki ondan sonra da gəlir, onun 18 yaşı tamam olur və olur nə? Müstəqil bir vətəndaş. Aydındır? Sonra getdik nəyə? Hərəki bacarıqlı vərdişlərə. Deyir ki, idman növlərinin texniki taktiki fəaliyyətinin təkmilləşdirilməsi. Müəllimlər, görürsünüz, hamısında təkmilləşdirilmə var. Hərəki üçüncü məzmun xəttində baxın. Səsində çıxıb alsın. Hərəki qabiliyyətlərin, hərəki mədəniyyətin təkmilləşdirilməsi. Sonra 4-ə baxaq. Mənəvi iradə xüsusiyyətlərin norma və dəyərlərə hörmət, həlledici anlarda liderlik bacarığının təkmilləşdirilməsi. Bu nədir, müəllimlər? Bu olur tam orta təhsil səviyyəsi üzrə təhsil səviyyələri. Aydındır? Bura qədər sual olan müəllim.